Tural Bayramov cərmə zərbəsini yerinə yetirəcək. Belə görünür ki, birbaşa zərbə endirəcək. Tural Bayramov gəlir. Turalın zərbəsi gol! Tural Bayramov hesab arasındakı fərqi azaldır və mükəmməl zərbə ilə komandamızın ilk qolunu vurur bu görüşdə. Bravo Tural! Möhtəşəm qola görə əlavə təşəkkürlər, çünki belə bir kollektivə qarşı qol vurmaq çox önəmli idi. Tural Bayramov hesab arasındakı fərqi azaldır. Elə dedim ki, gözəl olardı qol vurmaq və bu istəyimizi də Tural Bayramov qarşılayır. Azərbaycan 1, Fransa 2. Niyə də əvəzlənib ikinci qolda vurmayaq? Gündüzü. Oyna ise ikinci hissə ise 4-də